O bir kəsi edam edirdilər. Bağlamışlar bir sütunda. Axır anlar idi ki, daha bunu edam eləmədilər. Dedilər, son sözün, son vəsiyyətin. Dedi, məni bir dənə bu sütundan açın, o sütuna bağlayın. Güldülər ki, bu nədir? Demədi, son vəsiyyət. Eləməyəcəksə, niyə soruşdunuz məndən? Açın, sağ Allah'ım, açın. Açdılar oradan. Ora bağlamaq istəyəndə bir nüfuzlu bir insan keçdi. Gördü bunu, tanıdı. Dedi, bunu niyə edam edirsiniz? Dedi, filan məsələ. Heç günahı da yox imiş. Dedi, yox, onun diyəsini mən verirəm. Nə lazımdır, mən eləyərəm, o edam eləmir. Açdılar, buraxdılar. Açıb buraxanda əllərini, dedi, bax, bu sütundan o sütuna fərəc var. Bəzi vaxtlar Allahın köməyi bir 3 saniyədə gəlir. Vaxt udmaq lazımdır. Allahın nüsrəti gəlir, vaxt udmaq lazımdır. Başa düşürsən? Sən burax onu Allaha. Sən vəzifəvi gör. 3 saniyədə dəyişdi hər şey. Allah belə işlər özü bilə-bilə eləyir bizə.